Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Atam Qarabağ döyüşlərində şəhid olub. 1994-cü il yanvarın 13-də Qarabağ döyüşlərində Füzuli rayonunun Qaraxan bəyli, Əhməd bəyli uğrunda gedən döyüşlərdə şəhid olub. Şəhid övladı olan nadirli yadigar ağır xəstə olan anasının müalicəsi üçün imkan tapa bilmədiyindən həm vətənlərindən anasının sağalması üçün kömək istəyir. Anasının səhəti ilə əlaqədar müraciət etmişsiniz. Anasının səhətində nə problem var? Hal-hazırda səhəti necədir? Müalicəsi necə gedir? Anamın səhəti biraz xəstəlikləri çoxdur. Böyrəyə atqaz edib, ağır infarkt keçirib, beynə qansızma verib. Aparmışıq müayinə elətdirmişik, indi hal-hazırda müayinə etdirməyə imkanımız çatmır. Atam Qarabağ döyüşlərində şəhid olub. 1994-cü il yanvarın 13-də Qarabağ döyüşlərində Füzuli rayonunun Qaraxan bəyli, Əhməd bəyli uğrunda gedən döyüşlərdə şəhid olub. Hal-hazırda anamın səhəti ilə əlaqədar müəyyən qədər maddi imkanımız çatmır ki, təzədən müalicə elətdirək. Danışığım bərk etsin, beynə qansızma verin, şəkəri çox yüksəkdir, ürək infarkt keçirir, hazırda sağlamcılıq beynindən dializ alır, ürəkləri atqaz edir.